udar krlatoï raketey. V naybïs Ukrayna prezidenti Volodimer Zelenskiy Rusiya qoşunlarının paytaxt Kiyev və ölkənin digər vilayətlərinə raket zərbəsi endirməsinə münasibət bildirib. O xalqı sığınacaqları tərk etməməyə çağırib. Dövlət başçısı Telegramda yazıb ki, Rusiya 229-cu gündür Ukrayna xalqını məhv etməyə, yer üzündən silməyə çalışır. Ukraynanın hər yerində hava hücumu səngəmir. Raket zərbələri davam edir. Təəssüf ki, ölənlər və yaralananlar var. Özünüzün və yaxınlarınızın qayğısına qalın. Güclü olaq, deyə Ukrayna lideri yazıb. Qeyd edək ki, oktyobrun 10-u səhr saatlarında Rusiya ordusu Ukraynanın paytaxtı Kiyevə və Həmçinin Jytomir, Khmelnytsky, Ternopil, Dnepr, Odessa və Lviv vilayətlərinə raket zərbələri endirib. Raketlərdən biri Ukrayna prezidenti Volodimir Zelenskinin ofisinin yaxınlığına düşüb.